Deməli, hər kəs bir şəkil paylaşıb, son zəng geyimində belə deyək, kuryer işləyir ki, ya o foto var. Da indi həmən o foto, baxın. Paylaşıblar ki, biz çox təəssüf edirik bu günümüzə, nə bilim nə. Yəni, kuryer işləmək, xadməsi işləmək bən pisdir ki. Yəni, bu ölkədə, mən özüm də varlı bir insan deyirəm. Yəni, bu ölkədə kimsə süpürcəsi işləyirsə, kuryer işləyirsə, xadməsi işləyirsə, deməli, aşağılanmalıdır ki. Burada nə var ki? Yəni, ola bilər, uşaq, ümumiyyətlə, 11-ci sinifdə oxuyan uşaq işləsin, normal bir şeydir. Yəni, özü-öz pulunu qazanmağı öyrənsin. Nə vaxta qədər papa çörəyi, mama çörəyi. Normal bir şeydir. Yəni, bu ölkədə hamı müdür olmalıdır, hamı imkanlı olmalıdır. Kim süpürgəçi olacaq, kim xadiməçi olacaq. Yəni, insanları işinə görə hörmət göstərməyək. Özlərinə görə, öz mənliklərinə görə, öz icdanlarına görə hörmət bəsləyək. Burada nə var ki, 11-ci sinifi bitirib kuryer işləyir. O şəkil. Yəni, bu normal bir şeydir. Bəlkə deyək o, ona aid deyək, sadəcə oturub oradakı mənim şəkimi çəkin, belə bir xal qazansın. Hamı başlayıb düşüb ki, çox utanıram bu ölkədə yaşadığımız üçün, dövlət belə. Yəni, kim süpürsün ərazini, kim kuryeri eləsin, kim işləsin, kim xadiməçi olsun. Hamı müdür olmalıdır da ölkədə. Biz varlı ölkədə yaşayırıqsa, hamı oturmalıdır evində, pul gəlməlidir o həmən insanlara. Yəni, insanları öz işinə, vəzifəsinə görə başlayırıq qınamağa və bu da gəlir çıxır ki, dövlət belədir, niyə o insan kuryer işləyir? Normal bir şeydir. Ola bilər belə bir şey. Biri yazıb ki, ancaq kasıblar bəyəm kuryer işləməlidir ki, bunun əlaqəsi var ki, onun ehtiyacı var, o işləyir. Yəni, heç əlaqəli deyil kasıbdan var, yəni.